Milli Orasiya və Su Təsərrüfatı Açık Səmədər Cəmiyyətinin sabik sədri Əhməd Əhmədzadənin çıxarılmasından sonra rayonlarda su çatışmazlığı yaranıb. Bunu Milli Məclisin pay sessiyasının bu gün keçirilən plenar iclasında çıxış edən deputat Aqil Abbas deyib. O bildirib ki, Ağcaqəbədədə 115 artesian sıradan çıxıb və onların heç biri işləmir. Şəmkirdə də su qıtlığı var. Rayonlardakı problemə görə insanlar təsərrüfatla məşğul ola bilmir və Bakıya axın etməli olur. İçməli suya Azərsu baxır vəziyyət bərbaddır. Cəmaatın suyu olarsa kənddən köçməz. Təzə kadrlar özünü doğrultmur.